Ha, itimizin zənciri bir gün şirə bağlanmalıdır. O şirin boynu bizim zəncirə bağlanmalıdır. İtimizin zənciri bir gün şirə bağlanmalıdır. O şirin zənciri bir gün, o şirin boynu bizim zəncirə bağlanmalıdır. O şirin boynu bizim zəncirə bağlanmalıdır. Yaxşı deyən şairə qiymət versin, amma şair də gərək kəlməyə hikmət versin. Yaxşı meyxanə deyin dostlara ləzzət versin. Yadigar qalmalıdır, xatirə bağlanmalıdır. Yadigar qalmalıdır, xatirə bağlanmalıdır. Ay, meyxananın vergisini verdi mənə. Sən hələ sudan hələ Ruslan aşına dözdüyüm indi bir dənə. Bayaq tək bətək dedik, ay bu qar deymədim sənə. Get nəzir ver, get nəzir ver, qara parçom pirə bağlanmalıdır. Get nəzir ver, qara parçom pirə bağlanmalıdır. Rəngi ağdır uşağın ömrünü kölgə ilə gedib. Sən o möminə ki, məscidə tövbə ilə gedib. Sənətin qanun odur, meyxana növbə ilə gedib. Qafiyə sonda olub, vacirə bağlanmalıdır. Qafiyə sonda olub, vacirə bağlanmalıdır. O şirin ləzzət eləsin meyxananın bir kitabın. Ver mənə suallar, vınaxadı al ginən cavabın. Ver mənə suallar, vınaxadı al ginən cavabın. Nə ki pisliyi elə dönsən, alacaqsan cavabın. Fizikan təsir əkis, təsirə bağlanmalıdır. Fizikan təsir əkis, sən istəyən oyunu da burada eləyərik. Sözündən deyiqə götürür, oyunu da burada eləyərik. Həcrin bir oğlu yollar, toyunu da burada eləyərik. Onda vapşey qala türkən zirə bağlanmalıdır. Onda vapşey qala türkən zirə bağlanmalıdır. Nə kitab durur, oxunu bular aqlanmayıbsə hələ. Kimdir, neçidir, balam maraqlanmayıbsə hələ. Hansı şair xod gedibdir, bağlanmayıbsə hələ. Sözü ehsan edir millətə pay şairlər. Son zamanlar çoxalıb kəbləy say şairlər. Meyxana məktəbimiz təmirə bağlanmalıdır. Meyxana məktəbimiz təmirə bağlanmalıdır. Bunlara söz deyirəm, amma biri eşitməyir. Hələ də tövbə edib, haq yoluna qeytməyir. Kimə gəl Həzrət Əlini hələndə qəbul etməyir. O kəsin nəsli gedib kafirə bağlanmalıdır. O kəsin nəsli gedib kafirə bağlanmalıdır. O qədər nefti görüb quruğu düzətmişik bugün. O qədər nefti görüb quruğu düzətmişik elə bil. Özümüzə dost taparaq quruğu düzətmişik elə bil. Nə qədər söz deyənin quruğu düzətmişik elə bil. Sən də əl vərginlə dairə bağlanmalıdır. Sən də əl vərginlə dairə bağlanmalıdır. Sözümü zinətə gətirən gözəl avazımdır. Sözümü zinətə gətirən gözəl avazımdır. Söz xiridarına hikmətli kəlam lazımdır. Üzü nurani qardaşımız adı Mir Nazimdir. Seyidin cəddi zakonla mirə bağlanmalıdır. Seyidin cəddi zakonla mirə bağlanmalıdır. Sağda Ruslan səndə də var əxşi kupletlər. Olur ki hərdən çıxır çox vatosa atletlər. Nə meyxana məktəbi var elə universitetlər. Bəzi fakültəsi birdən birə bağlanmalıdır. Bəzi fakültəsi birdən. Biz müsəlman elinin ikidləri, ərləriyik. Meyxanə zər kimidir, hardasa zərgərlərik. Meyxanə zər kimidir, hardasa zərgərlərik. Allahın
ki yek deyik. Ölənlə rəhmət ola, qalanla Allah dikəmək. Ölənlə rəhmət ola, qalanla Allah dikəmək. Çox ucundan tutub ucuzluğa getməyinə gəlik. Bir söhbət ki oldu müzakirə bağlanmalıdır. Söhbət ki çox oldu müzakirə bağlanmalıdır. Özü ispat elə sök, yalana ehtiyac olmaz. Düzü ispat elə sök, deyiləm hər kəlamı, hər sözü ispat elə sök. Təzə söz yoxdur, deyilmiş sözü ispat elə sök. O gedib Seyyid Əzmə Sabirə bağlanmalıdır. O gedib Seyyid Əzmə Sabirə bağlanmalıdır. Var adam qocaldıqca tez yaşat olmaq istəyir. Var adam çiçəklənib indisə solmaq istəyir. Belə məclisdə olan bir daha olmaq istəyir. Belə məclisdə olan bir daha olmaq istəyir. Ağzımın qıraqlarından şirə bağlanmalıdır. Ağzımın qıraqlarından şirə bağlanmalıdır. Acahdır o Zəhra gülünün haqqında. Hamı acahdır o Zəhra gülünün haqqında. Danışım sizlərə məna gülünün haqqında. Kim bilir Xeybət-i Kübra gülünün haqqında. O ağız qönçə kimi Bakirə bağlanmalıdır. O ağız qönçə kimi Bakirə bağlanmalıdır. Bir qızı sevdim o bax, verdi o qız dərdi mənə. Getdi bir özgəsinə, yaşatdı çox dərdi mənə. Getdi bir özgəsinə, qüssə kədər verdi mənə. Gətirib xatirə dəftərimizi göstərdi mənə. Dedi bey gül açılan xatirə bağlanmalıdır. Dedi bey gül açılan xatirə bağlanmalıdır. Hə, şişmişəm sözümə, hər bir zaman düz deməyə. Gəlibdi meyxananın sözü ilə pərviz deməyə. Mikrofon götürməyirlər mənə bir söz deməyə. Bunların əlləri laf kəndirə bağlanmalıdır. Bunların əlləri laf kəndirə bağlanmalıdır. O şirin boynu bizim zəncirə bağlanmalıdır. Hüseyindən danışan həyatda yüksəlməlidir. Cənnətdə qərar tapıb eşq ilə dincəlməlidir. Ruzi məhşər günündə Yezid gəlməlidir. Ruzi məhşər günündə Yezidlər it gəlməlidir. İnsanın daxili də zahirə bağlanmalıdır. İnsanın daxili də zahirə bağlanmalıdır. Ey sənin ki düz olmağa doğru kümanın varsa, bunu sən qəbul elə vəhdi zamanın varsa. Rəsə gəl bu qədə sənin dinin imanın varsa. Gözün zinaya belüm pendirə bağlanmalıdır. Gözün zinaya belüm pendirə bağlanmalıdır. O gün girdim dükkana, uşaq üçün iqruşka dedim. Getirdim tərif dedim, başqadır bu başqa dedim. Dedim oğlum nağıl danışım bir zoruşka dedim. Dedi bilirəm axırı təndirə bağlanmalıdır. Dedi bilirəm axırı təndirə bağlanmalıdır. Bu şəhər sıxdı bizi, yolumuzu bir kəndə salaq. Gözəl iman ilə şeytanı gərək kəndə salaq. Daha bəstür dağıdıb dini pərakəndə salaq. Hamı vəhdət yaradır, təkbirə bağlanmalıdır. Hamı vəhdət yaradır, təkbirə bağlanmalıdır. Mən inanmam ki, mənim haqqımı sən itirmişsən. Nə vaxt ki, dardı olmuşam, özümü yetirmişsən. Vüqar bir düşan açıb, bunları işçi götürmüşsən. Basıbdı düşanı, day bitbirə bağlanmalıdır. Basıbdı düşanı, day bitbirə bağlanmalıdır. Allah haqqı demək üçün yaradıbdır yuxarı.
şirin boynu bizim zəncə. O əli yaxşı deyil, haradasa pil kolları var. İslamın gör nə qədər təriqəti qolları var. O bir alışdır, o bir alışverişdir, onun halal yolları var. Bu tizarətdir, halal tavzilə bağlanmalıdır.